Aleyküm selam və rahmetullahi və bərəkatuhu. O ki, deyirlər ki, məsələ, xəstə şəfa tapsın, qurban kəsəcəm və yaxud da filan əskərlikdən gəlsin, qurban kəsəcəm. Buna nəzir deyirlər, qardaş, və bu cür nəzir etmək bəyənilmir İslam dinində. Ona görə bəyənilmir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bu cür nəzirlər haqqında deyir ki, belə nəzirlər xeyir gətirmir. Başqa bir hədisdə gəlir ki, bu ancaq paxıllardan çıxardılan bir puldur, heç bir xeyir gətirmir. Yəni, heç nəyi dəyişdirmir belə bir nəzir eləmək. Başqa bir tərəfdən alimlər deyir ki, bu, Allaha qarşı tərbiyəsizlikdir. Çünki sanki Allaha şərt qoyursan ki, sən mənim işimi düzəlt, mən də sən mənim işimi düzəltsən, mən də sənin üçün qurban kəsərəm. Yəni, Allaha minnət qoymaq kimi, şərt qoymaq kimi anlaşıldığına görə elm əhli deyir ki, bu, Allaha qarşı tərbiyəsizlikdir. Buna baxmayaraq, əgər həmin adam belə bir şey demiş olsa, onda o zaman vacibdir ki, o dediyi şey yerinə yetirsin. Məsələ, deyibsə ki, filan işim düzəlsin, belə bir, məsələ, heyvan kəsəcəm və o işi düzəlibsə, ona vacibdir ki, həmin heyvanı kəssin Allah üçün. Bu birinci məsələ. İkinci məsələ də bu qurban bayramı ilə, münasibəti ilə kəsilən qurbanı. Ailə üzvləri ilə və yaxud da müəyyən şeylə niyyət etməyə gərək yoxdur. Sadəcə bu bayram münasibətidir deyə, bayramda qurban kəsmək dində var deyə, Allah Azza və Cəllənin razı qaldığı əməllərdəndir deyə, sadəcə kəsirsən. Və sənin bu kəsməyin, əlhəmdülillə, səni də, ailəni də hamımızın yerinə kəsilmiş olur və hamı savab qazanır.